Roman Şuşalı həyat yoldaşının heç axına xəyanət etmədiyini deyib. Yeni çağız açıqlama verən müğənni ailə sirlərini bölüşüb. Bilirəm ki, həyat yoldaşım mənə xəyanət etməyib. Ona görə yox ki, məndən qorxub çəkinir. İçində Allah qorxusu var. Buna görə ondan arxayınam. Amma demirəm ki, heç vaxt mənə xəyanət edə bilməz. Çünki şeytan həmişə insanı yolundan azdıra bilər. Amma ərim mənə xəyanət etsə, ailəmi dağıtmaram. Çünki 3 övladım var, tək özümü yox, onları da düşünürəm. İstəmərəm uşaqlarım psixoloji zədə alsın. Söz söhbətsiz ailə yoxdur. Sadəcə olaraq, ağıllı qadın bütün hallarda güzəştə getməli. Egosunu kənara qoymalı, ailəsini qorumalıdır. Mən hətta günah onda olsa da, səhvi özümdə axtarıram. Çünki dırdır olduğumu bilirəm. Rəhmətli yanım həmcə deyirdi ki, buna baxı, buradan deyinir, oradan da aşkım deyə de, ərinin arxasınca gəzir. Onsuz da uşaqlar dünyaya gəlindən sonra, qadınla kişi arasında olan sevgi bölünür, hörmət qalır. Mən yoldaşıma deyirəm ki, siqaret çəkmə, idmanla məşğul ol ki, çox yaşayasan, bərabər qocalaq, yaşlı vaxtlarımızı səyahətlərdə keçirək.